Hər vaxtınız xeyir olsun. Günün səsi bitdi və havadan xəbərdar olmaq istəyənlər Mehr ayının 14-ünə olan Azərbaycan ərazisinin hava məlumatı ilə tanış ola bilərlər. Mehr ayının 11-ində havanın əsasən buludlu olacağı gözlənilir. Cənub küləyi əsəcək, indi isə ayrı-ayrı bölgələrimizin hərarət dərəcələri ilə tanış olaq. İlk öncə Zəngənov və Həmədan bölgəsinə nəzər salaq. Burada havanın hərarəti artacaq, temperatur müsbət 39-18 dərəcə olacaq. Qədim Urmu bölgəsinə baxaq. Urmu ərazisində hərarətin müsbət 36-18 dərəcə olacağı ehtimal olunur. Təbriz bölgəsi. Bu bölgədə havanın hərarəti müsbət 38-25 dərəcə arasında dəyişəcək. Ərdəbil ərazisində digər bölgələr kimi mülayim hava kütlələri üstünlük təşkil edəcək. Gün ərzində müsbət 32-18 dərəcə temperatur olacaq. Gəlib çatdıq bütöv Azərbaycanın müstəqil bölgələrinə. Naxçıvan ərazisində müsbət 42-24 dərəcə, Dağlıq Qarabağda isə müsbət 28-18 dərəcə hərarət olacaq. Mərkəzi rayonlarda müsbət 42-26 dərəcə, Güney ərazisində müsbət 35-24, Quzey ərazisində isə müsbət 34-21 dərəcə istilik gözlənilir. Paytaxt Bakı və Abşeron yarımadasında quzey küləyi əsəcək. Atmosfer təzyiqi 761 mm civə sütunu, rütubətliliyi isə 65% olacaq. Havanın hərarəti isə müsbət 17-11 dərəcə arasında dəyişəcək. Günas TV ilə qalın. Hələlik.